Stinkers'ın yeni buraxılışında hamınıza xoş gördük. Bugünkü qonağım Toğrul bəydir. Məhsul sahibi Toğrul deyək. Bəli. Toğrul bəy, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm Murad, dəvətinizə görə. Dəyməz, xoşdur. Məhsul sahibi ilə bağlı mövzu çox da informasiya ümumiyyətlə yoxdur ictimaiyyətdə. Ona görə bununla bağlı verilən hər bir məlumat məncə kifayət qədər dəyərlidir. Ümumiyyətlə məhsul sahibi prosesi, ya bu sahəyə necə keçmisiniz? Bu yol nə qədər uzun olub və yaxud tezmi olub? Bunun haqqında kiçik danışa bilərsinizmi? Təşəkkür edirəm. Mən bankda front office əməkdaşı olmuşam, satış mütəxəssisi olmuşam. Ondan sonra keçmişəm məhsul sahibliyinə. Məhsul sahibi, yəni satışda işləyən adamların məhsul sahibi olması daha belə uğurlu alınır. Ona görə ki, onlar birbaşa müştəri ilə işləyirlər. Məhsul sahibi ünsiyyətdən zövq alan, kommunikasiyadan zövq alan adamdır. Əgər insanlarla ünsiyyət qurmağı sevirsə bir adam, yəni məhsul sahibliyinə yönələ bilər. Ümumiyyətlə məhsul sahibi deyəndə, yəni məhsulun yiyəsidirmi? Biraz kör təbii səslənsə də nədir bunun işi? Yəni neyinir? Məhsul sahibi məhsulun dəyərini maksimallaşdıran adamdır və ya başqa təriflə desək, müştərinin səsidir. Həm şirkət daxilində, həm komanda daxilində müştərini təmsil edən adamdır. Məhsul sahibi məhsulun dəyərini maksimallaşdırması deyəndə bu satışda ola bilər. Satışın artırılması üçün hipotezlər irəli sürür, fərziyyələr irəli sürür. Bu fərziyyələr sübut olunmuş olmaya bilər, doğru olmaya bilər. Komanda ondan ötürü ki, komanda və məhsul sahibi bir yerlikdə gediblər, təhlil edirlər ki, doğrudan da bu hipotez, yəni fərziyyə uğurludur yoxsa yox. Məsələn, məhsul sahibi irəli sürür ki, mən hesab edirəm ki, bir hipotez irəli sürür ki, mən hesab edirəm ki, bu personanın, yəni bu target qrupun belə bir ehtiyacı var. Məhsulla əlaqəli filan ehtiyacı var. Və bu ehtiyac doğru olmaya bilər. Komandadakı customer experience, yəni CX adlandırdığımız, bəzi yerlərdə CGM adlandırılır, yəni customer journey. CGM mütəxəssisləri gedir, onu təhlil edirlər ki, doğrudan da intervyular edirlər və intervyular olandan sonra aydın olur ki, bu hədəf kütlənin belə bir ehtiyacı var yoxsa yox. 4 mərhələli həyata keçirilir bu. Biz buna experiment loop deyirik. Birincisi hipotez irəli sürülür. İkinci measurement olunur, ölçülür. Sonra inspect olunur, nəzarət. Dördüncüsü də adaptationdır, adaptasiyadır. Bu adaptasiya o demək deyil ki, biz bu hipotezi davam elətdirəcəyik. Bəzən də dayandırmaq da bu hipotezin bir hissəsidir. Belə bir sual verim. Məhsul sahibi peşəsi və yaxud o yaranmadan əvvəl də zaten bu işlər olunurdu da. Yəni satış şöbəsi öz işini görürdü, marketinq öz işini görürdü, research yenə öz işini görürdü. Yəni məhsul sahibinin oraya əlavə eləməkdəki funksiya nədir ki? Məhsul sahibinin bununla bağlı, bununla yanaşı əlavə funksiyaları nədir? Birinci product backlog idarə etməkdir. Product backlog məhsulun inkişafı ilə bağlı icra olunacaq bütün tapşırıqların siyahısıdır. Bir, bunu idarə edən adamdır. İkincisi, stakeholderlar, yəni maraqlı tərəfləri idarə edən adamdır. Maraqlı tərəflərdən əvvəlcə necə işləyirdik? Mən Vodafone-da da işləmişəm. Əvvəlcə necə işləyirdik? Satış komandası götürürdü IT komandasına, tələbləri göndərirdi ki, mən istəyirəm ki, və ya müştəri istəyir ki, bu mobil tətbiqdə, bu web page-də filan və yaxud da marketinq. İndi siz marketinq sahəsindəsiniz. Marketinq götürürdü IT-yə yazırdı ki, mən istəyirəm ki, filan feature qurulsun. Okay? Və müştərinin belə bir ehtiyacı var. Amma o requirementlər havada qalırdı. Maillər itirdi. Sonra mən görməmişdim filan məsələləri başlayırdı. Hamı boynuna atırdı. Bəli, ham boynuna atırdı və deyirdi ki, mən əslində belə istəmirdim, belə istəyirdim. Qarşılıqlı anlaşma pozulurdu. Onda belə bir rol formalaşdı ki, gəlin bunu bir dedicated adama həvalə edək, məhsul sahibinə. O götürsün bu requirementləri, təhlil eləsin və priority versin. Prioriteti də özünün istəyinə görə yox, business value əsasən versin. Yəni müştəri satisfy olacaq, razı qalacaq, əla, həm də biznes üçün dəyər yaradan tələblərə götürüb priority versin. Bəs bu layihə menecerindən fərqi nədir ki? Bəli, layihə meneceri əslində layihə nədir? Yox, oradakı fərqi nədir? Layihə meneceri, layihənin başlanğıc müddəti var, icra müddəti var və sonu var. Burada yoxdur. Burada sonu yoxdur. Məhsul nə qədər varsa, məhsulun backlogu da həmişə var və backlogun idarə olunması da ongoing davam edən prosesdir. Nə qədər məhsul varsa, məhsul sahibi. Okay. Bəs onda məhsul sahibinin konkret kvalifikasiyasına ehtiyac duyduğu bilik bacarıqları varmı? Var. Scrum-un rəsmi YouTube kanalında iki xüsusiyyət, iki şəxsi keyfiyyət sayır ki, bu iki şəxsi keyfiyyəti olan adamlar məhsul sahibi ola bilirlər. Birincisi müşahidə qabiliyyəti yüksək olsun. Yəni adam göz açıq adam olsun ki, biz insanların ehtiyaclarını çox rahatçılıqla detekt edə bilək ki, filan ölçülə bilən bir şey deyil ha bu, Toğrul bəy. Yəni məsəl üçün bu günlər bizi izləyən 90% adam, yəni 100-dən 90-a deyəcək ki, mən çox yaxşı müşahidə edirəm. Biz onu işə götürəndə necə seçə bilərik və yaxud necə ölçə bilərik? Ona görə də məhsul sahibi təcrübəli adamlardan olur. Bu şey. Məhsul sahibi təcrübəli adamlardan olur. Yəni 1 il, 2 il təcrübəsi olan adamlar sonra gəlirlər məhsul sahibi olurlar, əsasən uğursuz olurlar. Okay, çatdım. Daha fərqli sahələrdə işləmiş, daha
backgroundu dolu bir insanlar. Biraz da yaşı olur. Biraz da yaşı olur. Yaşı olur ki, bəli. İkinci xüsusiyyət də odur ki, quickly decision maker'dır. Sürətli qərar verə bilən adamdır. Bir problem baş verib. Təcili qərar versin ki, bu yolla gedirik. O yol səhv ola bilər. Sonra baxacağıq, təhlil eləyəcəyik. Amma sürətli şəkildə öhdəlik götürüb qərar verə bilən adamdır ki, mən deyirəm ki, bu yolla gedim, bu yol düzgün yoldur. Sonra baxacağıq ki, düzgün yoldur yoxsa yox. Amma faktdır ki, sürətli kimsə qərar vermir. Bugün onun ən çox ehtiyac duyulan şeydir. Hamı oturur gözləyir ki, bir nəfər ürəkli olsun, çıxsın qabağa qərar versin. Onun arxasınca gedir. Bizneslərdə bu da gənclik problemlərdir. Bəs okey. Mən məsəl üçün yəni biraz buna qarşı deyiləm deyə tam da anladığımı söyləyə bilmərəm. Niyə? Çünki mənə görə ixtisas və peşələrin müəyyən kvalifikasiyaları və ölçülə bilən alətləri olmalıdır ki, onu kiməsə ötürək. Biraz məhsul sahibi sanki biraz o çox köhnə dildə makler dediyimiz, dəllal dediyimiz adamdır ki, departamentlər və şöbələr arasındakı əlaqəni, söhbəti, davanı həll eləyir. Budurmu? Düzgün mü başa düşmüşəm, yoxsa biraz çox təəssüf ki, bizdə belə anlaşılır. Bizdə məhsul sahibi. Əslində məhsul sahibi o deyil. Məhsul sahibi dediyimiz adam bayaq dediyimiz o hipotezləri irəli sürən, təhlillər edən, data analitiklə otururlar, təhlil edirlər ki, məsələn, hipotez nədir? Mən deyirəm ki, mən bankda hansısa bir mobil tətbiqin məhsul sahibiyəm. Mən deyirəm ki, məsələn, 35 yaşına qədər olan məsələn xanımlar və orta məktəb müəllimləri gəlirlər, həmişə krediti onlayn götürürlər. Amma 35 yaşdan yuxarı offlayn götürür. Okay? Bax bu personadır və bu hipotezdir ki, gəl bu 35 yaşına qədər xanımlar üçün artıq offlayn kredit təklif eləməyək də ki, get filialdan kredit götür. Çünki o onsuz da gəlmir. Okay? Demək ki, bax bu hipotez budur. Amma bu doğrudanmı belədir, yoxsa mən səhv müşahidə eləmişəm? Onu gedib təhlil etmək lazımdır. Məhsul sahibinin işi budur. Amma əslində məhsul sahibi necə anlaşılır bizdə lokal bazarda? Sizin dediyiniz makler, get problemi həll elə kimi. Okay, belə bir sual verəcəm. Mən marketinqdəyəm və mənim yanaşmam zaten bu məhsul yanaşmıdır. Mən hər məhsula zaten elə baxıram. Hər marketinq mütəxəssisi, marketinq rəhbəri ya da satış rəhbəri ya da IT rəhbəri zaten öz məhsuluna və yaxud işlədiyi şirkətin məhsuluna məhsul sahibi kimi baxmalı deyilmi? Məhsul sahibi kimi baxmalıdır. Əslində ownership hamıda olmalıdır. Bəli. Amma bizdə o biraz belə deyək də ownership götürmürlər. Ona görə ki, sizin dediyiniz məsələlər, səbəb bir problem çıxanda hamı yaxasını çəksin kənara ki, mənlik deyil. Və orada məhsul sahibi özü məcbur çıxacaq qabağa ki, çünki məhsulun sahibidir adı üzərində. Bu biraz yaratmırmı, risk yaratmırmı? Sonra ki, misal üçün marketinq departamenti üzrə çəkilir ki, məhsulun sahibi var. O deməyibsə mən niyə edirəm? Mən özümü niyə qabağa atıram? Əslində məhsul sahibi də ondan ötürü ki, cavabdeh olsun. Yəni tək cavabdeh deyil. Scrum qayda risk yaranır doğrudur. Risk yaranır. Məhsul sahibi düzgün adam deyilsə və yaxud zəif məhsul sahibi seçmisənsə, Allah rəhmət eləsin o məhsul. Bəli. Konkret odur. Konkret odur. Çox təəssüf ki, əslində bizdə lokal bazarda elə qarşılanır. Scrum Guide deyir ki, məhsulla bağlı bütün aktivitetlərə Scrum komandası cavabdehdir. Okay? Amma bizdə cavabdeh bir nəfər olur. Bir nəfər olur. Bəli, qurban bir nəfər olur. Bəli. Çünki sizin dediyiniz məsələlərə görə. O çox riskli. Mən məsəl üçün bir sahibkar olaraq ya da böyük bir şeydə o məhsulu bir nəfərə vermək çox böyük bir ona məsuliyyət vermək. Bəli. Əslində ona görə komanda ondan ötürü ayrılır ki, komandada data analitik var, business analitik var, developerlar var, QA var. Səlahiyyəti bölürsən, məsuliyyəti bölürsən. Məsuliyyəti bölürsən. Bizdə necədir? Bir dənə bug yaranır. Bugda kimdir cavabdeh? Məhsul sahibi. Adam kodu yazmayıb ki, məhsulun sahibidir də. Amma sən deyəndə ki, okey, mən başa düşürəm ki, məhsulun sahibiyəm, amma bunu mən yazmamışam da, bu kodu developer yazıb. Onda deyirlər ki, sən onu götürmək istəmirsən ki. Siz deyən söhbətə gəlir çıxır ki, onda demək ki, sən onu götürmək istəmirsən. Amma əslində cavab o deyil. Cavab odur ki, bütün Scrum komandası cavabdehdir. Bir bug varsa, gedəcək oturacaq, retroda danışacaq ki, bu bug'ın olmaması üçün nə edə bilərik? Daha yaxşı nə edə bilərik? Tam razıyam sizdən. Çünki bizdəki anlaşılandan prosesin içindəki gedişlər fərqlidir. Bir dəfə bir HR rəhbərlə söhbət edirəm. O da qayıt dedi ki, biz öz şirkətimizə Agile tətbiq edəndən sonra gördük ki, bizim xalq Agile anlamır. Onu dedi, azdan sayağı Agile keçdik. Customize Agile olur. Lokallaşdırdıq, yəni özümüzü uyğunlaşdırdıq. Eyni şey məncə məhsul sahibində də gedişat ona doğru gedir ki, Azərbaycan sayağı məhsul sahibi olur. Bəli. Amma mən yenə də hər bir ehtimalda long termdə risk amilinin böyük olduğunu düşünürəm. Azərbaycan кейsində. Yəni, bəli. Çünki bir nəfərə çox verilən məsuliyyət fail olma riskini də artırır. Və o adam fail olandan sonra növbəti şirkətlərdə bizim ölkədə biraz onu qarşılaya bilirlər. Ən pis halda siz o məhsul sahibini işdən çıxardacaqsınız, amma çox böyük kost və vaxt itirmiş olursunuz. Çox böyük kost itirsən. Bir də təzə adam gətirmək, onu ownership hiss elətdirmək, bütün timə qəbul etdirmək kifayət edir. Bəs bunun təhsili olmadığı üçün, ali təhsil olmadığı üçün, ali təhsil olmayan ixtisas və peşələrə qarşı bizim
Cəmiyyətdə ön yarğı var. Məsələn, gələn gənclər vardı, universitetdə təzə oxuyanlar. Absurd ixtisaslarda oxuyur. Onlara nə tövsiyə edərsiniz? Bu peşənin gələcəyi var, amma faktiki mövqeyində arxası boşdur da. Deməli də fərqli yerdən gəlməlidir. O insanlara nə tövsiyə edirsiniz? Nə etməlidirlər? Mən tövsiyə edirəm ki, birincisi əgər adam insanlarla bayaq qeyd etdiyim kimi insanlarla ünsiyyətdən və kommunikasiyadan zövq alırsa ondan məhsul sahibi olar. Müştəri təcrübəsindən çalışmış adamlar çox yaxşı məhsul sahibi olurlar. Mənim təhsil olaraq bəs hansı təhsilləri? Konkret olaraq peşə yoxdur. Mən ayrı-ayrı peşə sahiblərini görmüşəm bu sahədəki. Çox da uğurlu olublar. Neft mühəndisi, orta məktəb müəllimi. Bəli, kifayət qədər uğurlu olublar. Onda şəxsi xarakterlər buradakı təhsillərdən daha üstündür. Ki şəxsi keyfiyyət təhsildən daha önəmlidir. Eyni şey developerlara aiddir. Məsələn, mənim tanıdığım və bu günə kimi çalışdığım ən yaxşı developerlardan biri ixtisasçı hərbiçi idi. Ciddisən? Bəli. Oha, amma çox disiplinli olaraq. Çox da disiplinli idi və çox peşəkar idi. Developerlardan ciddi problem disiplinsizlər. Və o çox qeyri-adi. Hal-hazırda Paşa həyatda işləyir. Salam göndərəm İxtiyar Əsgərov. Salam hökmət. İxtisasçı Allah sənin köməyin olsun. Bəli, ixtisasçı hərbiçidir və çox da disiplinli adamdır. O hərbidən qalan disiplin ordadır və adam işinin peşəkardır. Mən biraz təhsilin hal-hazırdakı müasir o biznesdəki rollar var, vəzifədən çox rolları təhsilin önəmli olmadığını düşünürəm. Yəni şəxsi keyfiyyətin varsa, uyğun gəlirsə, bu peşəyə uyğun gəlirsə və sən bu işi sevərək görürsənsə, yəni və şəxsi keyfiyyətdən uyğun gəlirsə, davam edəcəksən. Amerikada bir professorun çıxışına qulaq asmışdım. O deyirdi ki, universitetlər şəxs yox, xarakter formalaşdırır. Yəni əslində bizim universitetlər də peşəsi olan xaraktersizlər formalaşdırmaq əvəzinə şəxsi xarakterləri xarakter dediyim yəni xasiyyət mənasında yox, skills mənasında şəxsi keyfiyyətləri olan insanlar, fərdlər formalaşdırsa cəmiyyətdə daha tez uğura çata bilər. Məsəl üçün ekstravert insan, danışa bilən, təqdimat bacarığı olan, ictimaiyyətə səslənə bilən, özü ilə insan apara bilən, təsir etmə qabiliyyəti olan bu cür insanlar formalaşdırsalar, peşəsi olanlardan bir tık daha uğurlu olarlar deyə düşünürəm. Və ya əgər adam introvertdirsə, bu o demək deyil ki, mən çox inanıram da ki, Allah hər bir kəsə peşə və pul qazanmaq üçün mütləq bir keyfiyyət qoyur. Əgər kimsə onu tapa bilmirsə, onun özünün problemidir. Yəni bir insan introvertsə o demək deyil də, o tamamilə uzaqlaşmalıdır. Introvertsə, onu çox yaxşı IT related işlər görürlər adamlar. Backenddə çox qəşəng işləyirlər. Çox yaxşı işləyirlər, DevOps-da işləyirlər, çox yaxşı da alınır yəni. Və ya tam ekstravert olub məhsul sahibi olmaq üçün tam ekstravert olub. Məsələn, ambivert var, hansı ki ikisinin ortası. Bu da ola bilər yəni. Ola bilər yəni. Amma hər ekstravertin də məhsul sahibində və yaxud bu prosesdə uğurlu olacağı da bir qayda deyil. Bəli. Başa düşdüm. Okay, belə bir sual verim. Növbəti 5 il sonra məhsul sahibinin gələcəyini necə görürsüz? Yəni long termdə sizcə gələcəyi var, yoxsa bir yerdən sonra biraz da çevriləcək? Long termdə mənim gördüyüm məhsul sahibinin gələcəyi süni intellektdən aktiv şəkildə istifadə edə bilən adam olmalıdır. Bu o demək deyil ki, süni intellekt bizim işimizi əlimizdən alacaq. Çünki süni intellektdə kimsə inputu daxil eləməlidir. O promptu kimsə yazmalıdır. Amma o AI agentlərdən çox rahatçılıqla, asanlıqla idarə edə bilən, o agentlərlə işləyə bilən adamlar çox yaxşı məhsul sahibi olacaq. Məsələn, mən özüm hal-hazırda onu çalışıram ki, özümün asistanım olsun, onun üzərində çalışıram ki, AI agentlərlə daha rahatçılıqla işləyim. Ki, mən gələcəyini bu cür görürəm. Bir də biraz texniki bilikləri daha çox bu demək deyil ki, məhsul sahibi texnik adamdır. Qətiyyən belə anlaşılmasın. Məhsul sahibi texnik adam deyil, biznes adamdır. Amma məhsul sahibinin texniki bilikləri olmalıdır. Sırf development teamdən eyni dildə danışa bilsinlər. Sırf ondan ötürü lazımdır. Amma definition based olarsa kifayət edər. Yəni tərif, yəni anlayış səviyyəsində bilgi olarsa, knowledge olarsa bu kifayət edir. Hər şey şunas deyə bilərik məhsul sahibinə. Biraz elədir. Əslində startapçıdır da. Yəni şirkət daxilindəki şirkət daxilində kiçik CEO-dur və məhsulun CEO-sudur və şirkət daxilindəki startapçıdır. Biraz marketinqi bilir, amma marketoloq deyil. Satış qabiliyyəti var, amma satıcı deyil. Çox yaxşı təhlil qabiliyyəti var, amma analitik deyil. Biznes analitik deyil. Management skillları daha yuxarı olan bir şəxsdir. Bəli. Daha spesifik ixtisaslaşma üzərindən deyil də bütün ixtisaslaşmaları idarə edə bilən şəxs kimi. Çox gözəl tərif. Daha gözəl deyək. Okay, bəs bizneslərin sizcə daha çox məsələn indi iri bizneslərdə zaten var da. Kiçik orta sahibkarlığın məhsul sahibini anlamağını hansı periodda görürsüz?
Bu ondan ötürü lazımdır. Kiçik orta sahibkarlara xüsusilə lazımdır. Çünki onların biznes risk və xüsusilə mikro sahibkarlara, eyni zamanda kiçik sahibkarlara tövsiyə edirəm ki, hər hansı məhsul yaratmadan məhsul qururlarsa, mütləq orada icra tətbiq eləsinlər. Ona görə ki, böyük bizneslər əlbəttə böyük investisiyalar edir və itki olmasın deyə ecalı keçirlər. Ecal mindsetdir, düşüncə tərzidir. Ecal metodologiya, təlimatdır. Və ecala keçmək belə deyək, bu cool səslənsin deyə deyil. Ecala keçmək ondan ötürü lazımdır ki, biz başa düşək ki, müştəri üçün doğrudan da müştərinin istədiyi məhsulu qururuq yoxsa yox. Yəni düz istiqamətdə gedirik yoxsa yox. Waterfall-da necə işləyirdik? Biz gedirdik, requirementləri toplayırdıq. Məsələn, marketinqdən bir requirement gəldi. Mən sizin üçün bir soft quracağam da, bir sistem quracağam ki, siz sosial medianı həmin sistem üzərindən idarə edəcəksiniz. Nümunə üçün deyirəm. Mən gəldim o requirementləri sizdən toplayırdım, gedirdim 6 ay bizim komanda çalışırdı. 6 aydan sonra gətirib məhsul verirdim. Təqdim edirdim sizə. Bu 6 ay ərzində nə baş verdi? Sizin tələbləriniz dəyişdi, bazar şərtləri dəyişdi, rəqib daha yaxşı məhsul hazırladı. İndi Ecel deyir ki, incremental approach elə, hissəvi yanaşma elə, hissə-hissə təqdim elə müştəriyə və gör o doğrudan da düz istiqamətə, düz məhsulu qurursan yoxsa yox. Bütün bu atılan addımlar, məhsul sahibi, komandalar ondan ötürü formalaşdırılır ki, doğrudan da müştərinin ehtiyacı olan və müştəriyə lazım olan məhsulu quraq. Düzgün məhsulu quraq ki, kimsə bu məhsulu alsın. Əmin olacaq ki, məhsulu kimsə alacaq, o zaman bu məhsulu quraq. Koblarda və mikro sahibkarlarda isə biznes və maliyyə riskləri yüksəkdir. Adamlar bəli, yəni risk eləməyə o qədər də hazır deyillər böyük sahibkarlar kimi, iri bizneslər kimi. Demək ki, onlar Ecela daha çox keçməlidir və daha çoxların komandasında məhsul sahibi olmalıdır. Amma Ecela bahalı bir xidmət kimi görürlər adamlar. O ondan ötürüdür ki, digəri inanın mənə daha çox bahalıdır. Hansı ki siz bir məhsulu qurdunuz, məsələn bir IT şirkətiniz var. Mən indi IT şirkətlərlə görüşürəm və rəhbərlərlə hal-hazırda onu belə deyək izah eləməyə çalışıram ki, siz deyir ki, bu mənim üçün xərcli prosesdir. Çünki Scrum Master götürməliyəm, Agile Coach götürməliyəm, məhsul sahibi kifayət qədər yüksək əmək haqqı istəyəcək, bahalı resursdur və s. Mən deyirəm ki, digəri daha bahalıdır. Sən hansısa dövlət qurumu üçün ya özəl təşkilat üçün bir soft qurdun, sıfırdan verdin və sən elə bilirsən ki, düzgün məhsulu qurmusan. Gedirsən 6 aydan sonra o requirementlər, dəyişikliklər gəlir. Biz ona cost of change deyirik. Orada bir əyri var da, getdikcə artır. O dəyişikliyin xərci getdikcə artır. O hansı dövrdə daha çox olur? Productiona çıxandan sonra. Siz məhsulu təqdim eləmisiniz. Avtomatik olaraq dayanmadan kütlə istifadə edildikcə gəlir, requirement gəlir ki, bəli. Vətəndaş bunu dedi, bu vətəndaş bunu dedi, sən planladığından daha çox əcləməyə məcbur olursun. Və siz planlamışdınız həmin softun büdcəsini 6 ay üçün məsələn 100.000 manat, gəldi büdcə çıxdı 130.000 manata. Və siz oradan heç bir pul qazanmadınız, yalnız işçilər əmək haqqı aldı. Demək ki, digəri daha çox xərcli, nəinki ecad. Əslən məntiqi yanaşmadır, amma bunu biz biznes sektorlara uyğun deyə bilərikmi? Məsəl üçün, yəni elə məsəl üçün IT sektorunda bu daha öndədir, soft və ya develop sahələrdə daha, amma məsəl üçün daha fiziki məhsul satılan paltar mağazaları, qida sektoru bunu istifadə edə bilərmi ki? İstifadə edə bilərlər. Əslində Scrum Guide deyir ki, və ümumiyyətlə Agile yanaşması odur ki, fiziki və qeyri-fiziki məhsulların hər birinə tətbiq edə bilmək olar. Siz istənilən bir şirniyyat məhsulunu da hazırlayıb çox böyük sayda istehsal edə bilərsiniz və o məhsulu heç kim almaz. Demək ki, burada da Agile yanaşması, incremental approach ya da belə deyək də hissəvi yanaşmanı tətbiq edib doğrudan da real düzgün məhsulu qura bilərsiniz. Amma bu demək deyil hər sahədə Agile tətbiq olunmalıdır. Əgər requirementlar bəllidirsə və bu requirementlər dəyişməyəcəksə, onda icra eləməyək. Məsələn, tikinti layihəsi. Burada icraya ehtiyac yoxdur. Adam net olaraq nə istədiyini bilir və bu dəyişməyəcək. Yəni 2 mərtəbə ev istəyirsə, 2 mərtəbə istəyir. Yəni yolda 3 mərtəbə olası bir şey yoxdur. Bəli. Yaxşı, belə bir sual verim. Məsələn, markalarda ya da distribusiya şirkətlərində brend menecer anlayışı var. Brend menecer onda məhsul sahibinə oxşuyurmu? Brand manager daha çox marketing related işdir. Nəinki product management. Məncə marketing və sale əsaslıdır. Development əsaslı deyil. Development əsaslı deyil, bəli. Çox da developmentı düşünmür o deyil. Düşünmür, bəli. Onun üçün ancaq lazım olan odur ki, brend inkişaf eləsin, nəinki məhsul. Okay, daha gözəl. Onda məhsul sahibində triple'dır da. Develop, sale and marketing. Bəli, hamısı var. Marketing də var, satış da var. O elə eləməlidir ki, həm brand awareness yüksək olsun, həm satış yüksək olsun, həm technical excellence yüksək olsun, həm məhsulun dizaynı yüksək olsun. Çünki Agile'ın 12 prinsipi var. Onlardan biri də technical excellence və good designdır. Məhsul sahibi onu da nəzərə almaq məcburiyyətindədir. Əlbəttə ki, dizayn, vizual, görüntü ilə bağlı ən azı məhsul sahibi feedback verməyə bacarmalı deyə düşünürəm.
Okey, bəs belə bir sual verim. Süni intellekt bugün həyatımızın çox hissəsində var və süni intellektin analiz edib təhlil etmə qabiliyyəti məncə bizdən daha yaxşıdır. Müəyyən situasiyalarda, rəqəmsal, rasional situasiyalarda. Düşünürsünüzmü ki, məhsul sahibinin critical bölgəsi var, hansı ki, kommunikasiya bölgəsi yox. Məhsulu analiz edib develop edir. Orada sizi sıxa bilər. Tam əksi, mən düşünürəm ki, o məhsul sahibi bazarda qalacaq 5 il sonra, 10 il sonra ki, o süni intellektdən çox rahatlıqla istifadə edə bilir. Okay. Süni intellekt onun işinə kömək edir. Nəinki süni intellekt onu əvəz edir. Belə bir şey düşünək. Bir appdir, bir produktdır. Zaten soft produktların databazası arxadadır. Süni intellekti databazaya bağlayırıq. Süni intellekt onun istehlak edən insanların davranışlarını günlük olaraq analiz edir, təhlil edir və özü tələb yaradır və tələbi verir timə. Bir növ öyle olur məhsul sahibi də. Çünki burada fiziki insan yoxdur. Süni intellekt zaten data əsası. Sizin elədiyinizin biraz daha elektronlaşmış, avtomatlaşmış versiyasıdır. O zaman məhsul sahibi ilə bu süni intellekt arasındakı fərq nə olacaq? Mən süni intellekti rəqib kimi görmürəm. Mən onu özümün köməkçim kimi görürəm. O zaman mənə kömək eləyə bilər ki, məni hardasa cover edə bilirsə edəcək. Amma 100% eləyə bilməyəcək. Yəni bir növ siz özünüzə assistent götürmüş kimi olacaqsınız. Sizin elə bir ki, gündə 8 saat işləyirdiniz. Assistentiniz olanda gündə 24 saat onu develop eləyə biləcəksiniz. Ki hal-hazırda istifadə edirəm, yəni aktiv şəkildə istifadə edirəm. Bəs indiyə qədər ki, karyeranız müddətində ya da bu məhsul sahibi proseslərinizdə ən yadınızda qalan çətin bir situasiya nə vaxt olub ki, orada siz qərar verib çıxmısınız oradan? Çətin situasiyalar əsasən harda olur? Dəfələrlə olub bu. Development prosesi olur. Hansısa məhsula development ilə bağlı bir yanaşma tətbiq edilir. Məsələn, bir sıfırdan soft qurulur. Biz o softun qurulması üçün IT architecture, o solution hissəsi hansı ki, müştəri birbaşa görmür, amma back-də görüləcək işlərlə bağlı çoxlu, belə deyək də, fərqli versiyalar olur. Və fərqli versiyaların hansı ilə gedəcəyimiz bizim sonda hansı nəticəni əldə edəcəyimizlə bağlıdır da. Yəni biz 3 ay sonra nə görmək istəyirik və 6 aydan sonra gəlib IT arxitekt gəlib desə ki, burada texniki olaraq filan işlər görülməlidir. Əks halda mən produkt çıxmayacağam deyirsə və mən nəticədə mən produkt planlaşdırmışdım 4 ay sonra. Məsələn, marketinqə mən söz vermişdim ki, 4 ay sonra məhsul sizdədir. Əsasən belə olur da. Marketinqə söz vermişdim 4 aydan sonra sizdədir. Gəlir 4 aydan sonra IT arxitekt deyir ki, yox, orada texniki məsələlər var filan və bu işin görünməyən tərəfidir də. Ən çox qorxduğum məsələlərdən biridir də ki, kimsə gələcək deyəcək ki, produkt çıxa bilməzsən çünki filan problem var da. Bu məsələ əsasən marketinqdən satışdan gəlmir də. Bu məsələ əsasən IT-dən gəlir ki, orada filan məsələni siz nəzərə almayıbsınız uşaqlar və nəzərə almadığına görə gəl indi bundan başa çıx da. Mən gedim Murada nə deyim? Mən adama söz vermişdim axı. Ona görə məhsul sahibləri çalışırlar söz verməsinlər. O məsələlər daha çox olub karyeramda və dəfələrlə olub ki, seçim qarşısında, amma sonda komandanın dediyinə daha çox üstünlük vermişik. Çünki adamlar sonuçta işin içindədirlər. O adamlar developmenti məndən daha yaxşı bilir. Yəni developerlara biraz güvənmirəm, açığı deyim. Yəni yekun olaraq səmimi desəm, yəni hər zaman vaxtında verilmir də. Yəni onunla bağlı bir marketinq zirvəsində müəllim var idi, orada çıxış elədi produkt üzrə. O dedi ki, developerlar bir növ sizin robot kimi düşünün. Siz maksimum səviyyədə requirement-ı qəşəng versəniz, o qədər yaxşı eləyəcəklər. Amma heç bir insan o qədər maksimal səviyyədə requirement-ı və hər şeyi nəzərə ala bilmədiyinə görə yekunda o məhsul production-a çıxanda əksik çıxır. Və yaxud production periodunda developer görür ki, bura nəzərə almayıb, bu boş yaranır və verdiyi 3 ay sözü eləyə bilmir. Ona görə də komandada çox yaxşı IT biznes analitik olmalıdır. Çox yaxşı olmalıdır. Komandanın əsas həmişə deyirlər döyünən ürəyi məhsul sahibidir. Məhsul sahibi deyil. İnanın mənə biznes analitikdir. Çünki biznes analitik zəif olanda mən gəldim requirementlər dedim ki, bax müştəri belə bir şey istəyir. Mən maksimum biliyim budur da. Mən müştəri istəyir ki, filan model olsun, orada 15 dənə input olsun. O inputa o datalar necə gələcəksə mənim maraqlı da deyil. Detallı maraqlı. Maraqlı deyil. Bu datalar gəlsin. IT Business Analytics onu requirementləri, acceptance kriteriyanı götürüb elə səviyyədə yazmalıdır ki, developer onu başa düşsün. Və developer gəlib PO-dan əlbəttə ki, soruşurlar da, çox normaldır, biznes tərəfini soruşurlar. Amma analitika tərəfində biznes analitik yaxşı olmayanda o sizdən кейslər çıxır. Sizdən кейslər çıxanda günahkar developerlar görürlər, amma günahkar developer deyil. Biznes analitik. Biznes analitik. Bəs bir dənə də sual verim, ən çox qarışdırdım. Product management
menecerlə product owner'un fərqi nədir? Product manager daha çox portfolionu idarə edən adamdır. Product manager əsasən qlobalda bizdə onu product lead adlandırırlar. Bəzi təşkilatlar stream lead adlandırırlar və qlobalda daha çox product manager adlandırırlar. Product manager menecerin belə deyək kurasiyasında bir neçə məhsul sahibi olur və o portfeli idarə edir. Amma related məhsulları. Yəni məsələn siz mobil tətbiq ilə bağlı 4 dənə məhsul sahibi var. O 4 məhsul sahibini birləşdirən bir dənə product manager olur. Amma bir-birlərindən bağlı məhsul. Bağlı məhsullar, əlaqəli məhsullar olmalıdır. Absurd məhsullar. Bəli, əlaqəsiz məhsullar olmamalıdır. Bəs bir neçə product manager tabe olduğu kim var? Product onların adlandırma fərqli olur. Məsələn bizdə tribe lead adlandırılır o vəzifə. Tribe leadlər də office leaderlərinə tabe olur. Office leaderlər də idarə etmənə tabe olur. Bu iri bizneslərdə belədir. ABB-də məsəl üçün belədir. Bəli, ABB-də də belədir. Sonra Paşa Holding şirkətlərində də belədir. Hə, çünki mənim dostum var Süleyman, o şeydə işləyir, ABB-də işləyir, Əcal kimi. O həmişə tribe deyirdi. Hə, yəni eyni yanaşma. Eyni yanaşma. Okay, bu şəkildə. Bəs belə bir sual verim. Gələcəkdə məsəl üçün bu sahəyə keçən insanlar üçün hansı çətinliklər gözləyir ki, mən həmişə deyirəm də siz indi qabaqdasınız. Ən azından o çuxurların yerini onlara deyə bilərsiniz ki, onlar ora düşmədən daha tez getsin. Təşəkkür edirəm suala görə. Birinci odur ki, stakeholder engagementdə çox önəmli rol oynayır. Mütləq stakeholderlarla ünsiyyət. Problem harda olur? Legal, compliance, hüquq compliance departamentləri gəlirlər, deyirlər ki, filan requirement var, onu eləmək lazımdır. Bunu eləməsə Mərkəzi Bank lisenziyamızı əlimizdən alacaq. Heç nə də olmayacaq. Sadəcə onların yanaşmasıdır. Deadline nə vaxt? Deadline dünən idi filan. Bunu nəzərə alın. Və sən o adamlara sonra satış gəlib deyir ki, müştəri filan şey istəyir. Bax, satışım dayanıb, günahkar da sənsən. Sabah ondan kimsə soruşanda ki, satış nə aşağı düşüb, bir məhsul sahibinə demişəm. Marketinqə deyirsən ki, bəs marketinq gəlir deyir ki, brand awareness düşüb aşağı, artıq bizim məhsul deyil, rəqibin məhsulunu alırlar. Niyə? Çünki sən mənim requirementimi eləmədin. Sən mənim requirementimi eləsəydin belə olmayacaq. Mən sizə real кейslər deyirəm. Və ondan sonra gəl indi bu adamların hamısını sakitləşdir və priority ver. Bunların içərisindən priority sən hüquqa deməlisən ki, sən bir sprint gözlə, yəni 2 həftə gözlə. 2 həftədən çünki marketinqə məsələn mənim üçün satış və marketinqə daha çox yönəlirəm. Ona görə ki, mənim həmişə məhsullarım biznes məhsulları olur və mənim üçün priority revenue-dur, profit olur, yəni satış olur. Və marketinqin işinə priority vermişəm. İndi gəl legalı başa sal da ki, 2 həftə sən gözləyəcəksən, amma adam da düz deyir də. Onu eləməsə Mərkəzi Bank bizə cərimə eləyə bilər. Düz deyir də, adam yalan demir də. İndi gəl bunu idarə elə. Ya bu adamların hamısını sakitləşdir, heç kim gedib səndən şikayət eləməsin və s. Və ecəl bütün şirkətə tətbiq olunmayanda o şikayətlər neqativ qarşılanır. Məsələn, kimsə gedir şikayət edir ki, Toğrul mənim məhsuluma, mənim deyək ki, product backlog itemıma deyək ki, priority vermədi. Onda sədr əgər ecəl qəbul edən adamdırsa, başa düşəcək ki, hə, Toğrul nəyə əsasən qərar verib. Amma başa düşməyən və qəbul eləməyən adam olanda, ona görə mənim şirkət rəhbərlərlə görüşlərdə, xüsusilə koblarla olur görüşlər. O koblarla görüşlərdə mən həmişə deyirəm ki, özünüz ecəli mənimsəmədirsə, şirkətdə olmayacaq. Çünki bu up to bottom getməlidir. Yəni adam birinci özün qəbul eləməlisən, necə dəyərlərin qəbul eləməlisən, ondan sonra uğurlu olacaq. Onda gənclər iş tapanda birinci rəhbərlərini tanısınlar sonra. İnan ki, çox böyük rol oynayır. Şirkət özü tamamilə ecəli qəbul eləməlidir. Waterfall və ecəl hibridi keçmir. Bizdə alınmır, yəni. Bizdə işləmir. Ümumiyyətlə məntiq olaraq uyumur bir-birlərinə, yəni. Bəli. Bunu eləyim, həm bunu eləyim, həm bunu eləyim. İkisindən birini seçməlisən, yəni net olaraq. Amma ecəl tam olaraq da bu günlər Azərbaycanda uğurlu olacağını deyə bilirsiniz. Uğurlu olan kifayət qədər %100 deməyək də digərlərlə müqayisədə uğurlu olan kifayət qədər şirkətlər var, bəli. Və amma digər şirkətlərlə müqayisədə Azərbaycan bazarı üçün kifayət qədər uğurlu Azərbaycan bazarının ortalamasına. Bəli, Azərbaycan bazarının ortalamasına görə adaptasiyası çox uğurla keçən və xüsusilə qeyd etmək lazımdır ki, Paşa Holding şirkətləri bunu peşəkarca bacarırlar. Düz razı. Bəs startaplarda işləyirsinizmi? Startaplara maraqlısınızmı? Startaplarla yalnız konsultasiya səviyyəsində işləmişəm. Amma birbaşa hansısa startapda məhsul sahibi olmamışam. Startapda məhsul sahibi olan həmkarlarımın dediyinə görə orada çox böyük drive var. Çünki yəni survive eləməlisən də həyatda qala bilməkdən ötürü. O da adama çox yaxşı təcrübə verir həmkarlarımın dediyinə görə. Amma birbaşa məhsul sahibi olaraq çalışmamışam. Sadəcə konsultasiya səviyyəsində olub ki, məsələn, product roadmap-in qurulmasında iştirak
eləmişəm, product vision formalaşdırmasında və s. Okey. Yekunlaşdıraq deyə sona gələr. Tamam. Son bir sualım odur, həmişə verdiyim odur ki, gənclərə nələr tövsiyə edərsiniz? Birinci, gənc həmkarlarıma tövsiyə edirəm ki, əgər məhsul sahibi olmaq istəyirsinizsə, birinci bu işin nəzəri hissələrini öyrənin. Mən həmişə podkastlarda və çıxışlarda beynəlxalq sertifikatlara çox önəm çəkirəm. Bu o demək deyil, beynəlxalq sertifikatı olmayan məhsul sahibi yaxşı məhsul sahibi deyil, qətiyyən. Amma məhsul sahibi gedib beynəlxalq sertifikat almalıdır. Xüsusilə tövsiyə edirəm PMI-SB, PSPO və PALBM. Bu sertifikatlar ona görə ki, sizə data əsaslı qərar verməni öyrədəcək, işin nəzəri hissəsini öyrədəcək. Siz 15 dənə sertifikat alıb, sonra gedib şirkət üçün dəyər yarada bilmirsinizsə, o məhsulun dəyərini maksimallaşdıra bilmirsinizsə, əlbəttə ki, onların əhəmiyyəti qalmır. Amma işin nəzəri hissəsini bilmədən, təkcə praktika ilə gedəndə də bir yerə qədər gedə biləcəksiniz. Bir yerdən sonra davam eləmək alınmayacaq. Çünki savad yoxdur. Nəzəri bilik çox önəmlidir. Bu ikisi paralel gedərsə, həm təcrübə, həm nəzəri biliklər paralel gedərsə, əlbəttə ki, o zaman uğurlu olur. Birinci beynəlxalq sertifikatlar tövsiyə edirəm. İkincisi kitablar oxumağı tövsiyə edirəm. Və xüsusilə tövsiyə elədiyim kitab Customer Experience-i başa düşməkdən ötürü Lean Customer Development var, Sindal Varisin kitabı, onu çox tövsiyə edirəm. Mütləq məhsul sahiblərinin məncə stol üstə kitabı olmalıdır. Working Backwards, Amazonun uğur hekayəsidir. O kitabı tövsiyə edirəm. Və bir də həmişə tövsiyə elədiyim bir kitab var. Hansı ki, çox tanınan kitab deyil. Unlocking Business Agility with Evidence-Based Management. Vaxtilə BlackBerry telefonları var idi. BlackBerry telefonları indi yoxdur. Tamamilə birdən yox oldu. Marketinqdə deyilən o dinozavr effekti ilə birdən yox da oldu. O mobil telefonun hekayəsini yazırlar ki, yəni customer experience olmayanda nə baş verir? Apple gəldi, customer experience-i tətbiq elədi, nə baş verdi və ya tətbiq eləməyəndə nə olur? Çox yaxşı kitabdır və məhsul sahiblərinə tövsiyə edirəm. Təşəkkür edirəm Toğrul. Bir dənə haşiyə çıxacağam. Siz danışdıqsa bir ağlıma bir şey gəldi. Business Development Managerlər deyilən BD dediyimiz məhsul sahibi də Product Development Manager sayıla bilər. Product Development Manager sayıla bilər. Köhnə məntiqlə sayıla bilər. Amma daha çox şahid və daha çox iş görür. Daha çox iş görür. Okey, təşəkkür edirəm. Sizi tanıdığıma şad oldum. Həqiqətən kifayət qədər dolu informasiyalardır. Çünki məhsul sahibinin yanaşma biraz fərqlidir bizim ölkəmizdə. Düşünürlər ki, sadəcə arada gəzən bir şəxsdir, amma mənim fikrimcə elə deyil. Çünki adam ən azı 4-5 dənə departament arasındakı prosesi idarə edə bilirsə, hər bir adamla o səviyyədə söhbət edə bilirsə, demək ki, kvalifikasiyası və bilik bacarıqları dolu olmalıdır. Ona görə təşəkkür edirəm tövsiyələr üçün. Şad oldum sizi tanıdığıma. İnşallah növbəti buraxışlarda yenə görüşərik. Mən təşəkkür edirəm Murad bəy. Çox sağ olun. Bütün izləyicilərimizə də təşəkkür edirəm. Sona qədər bizi dinlədilər, izlədilər. İnşallah. Hələlik növbəti buraxışlarda görüşənəcək.